Salam, hörmətli tamaşaçılar, günün nəbzi verilişi efirdədir. Avropa institutlarına keçirilən son seçkilərdən sonra yaranmış yeni reallıqlar şəraitində Azərbaycan-Avropa ittifaqlı münasibətləri necə olacaq? Bu suala cavab tapmaq üçün studiyamıza dəvət etdiyimiz qonaqlarımızla müzakirələr aparacaq. Beləliklə, qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Cavanşir Feyziyev, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri. Cavanşir müəllim, salamlayırıq studiyamıza, sizi xoş gəlmişsiniz. Və Leyla Abdullayeva, Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi. Leyla xanım, sizi də proqramımızda salamlayırıq, siz də xoş gəlmişsiniz. Cavanşir müəllim, təbii ki, bu sual hamımızı maraqlandırır. Bu seçki prosesindən sonra istər Avropa Parlamentinə, istərsə də Avropa İttifaqının digər institutlarına seçkilərdən sonra Azərbaycan-Avropa İttifaqı münasibətləri necə olacaq? Şübhəsiz, bu çox hamı üçün maraqlı bir məqamdır. Bildiyimiz ki, may ayının sonunda Avropa Parlamentində seçkilər başa çatdı. Sonrakı iyun ayı ərzində Avropa İttifaqının rəhbər vəzifələrinə namizədlərin irəli sürülməsi və həmin namizədlərin debatları və nəhayət son günlərdə Avropa İttifaqının rəhbər vəzifələrinə seçiləcək və təyin olunacaq şəxslərin adları açıqlandı və bir neçəsi artıq təsdiq olunmuşdu. O cümlədən Avropa Parlamentinin sədri dünən təsdiq olundu və bu İtaliyadan olan deputat David Mario Sassoli oldu və parlamentdə Sosial Demokratlar fraksiyasını təmsil edir və eləcə də Avropa İttifaq Komissiyasının prezidenti vəzifəsinə Almaniya Müdafiə Nazirinin namizədliyi irəli sürülmüşdü və hal-hazırda həmin namizəd haqqında məsləhətləşmələr başa çatmışdır və səs verməyə qoyulacaq və eləcə də Donald Tusk da onun namizədliyini müdafiə etməyə dəvət edib. Bəli, bəli. Yəni, Avropa İttifaqı dövlətlərinin başçılarının sammitində bütün bu namizədlər irəli sürülüb, müzakirə olunub və artıq vahid namizədlər məlumdur. Bundan sonraki mərhələdə Avropa Parlamentinin tərkibində artıq komitə rəhbərliklərinin təyinatları, seçkiləri baş tutacaq və çox güman ki, sentyabr ayından başlayaraq Avropa Parlamenti və eləcə də Avropa Hökuməti oktyabr ayından başlayaraq öz fəaliyyətlərini başlayacaqlar. Və indi qarşıdan gələn tətil zamanında Avropa İttifaqında vəzifələrə yenicə seçilmiş şəxslər, hələlik çox güman ki, onlardan əvvəl həmin vəzifələr tutmuş şəxslərlə təhvil təhsil işlər aparılacaq və çox güman ki, real praktik iş sentyabr ayından başlayacaq. Amma bu şəxslərin yer dəyişməsi, onların yeni adamların seçilməsi, yeni vəzifələr təyin olunması Avropa siyasətində böyük bir şey dəyişməyəcək. Çünki Avropa İttifaqı onsuz da kontinentin ən böyük siyasi ittifaqıdır və bu ittifaqın öz doktrinası var, istər siyasi sahədə, istər hərbi sahədə, istər iqtisadi sahədə və ona görə də vəzifəyə seçilən və təyin olunan şəxslər bəs həmin ümum Avropa doktrinasının həyata keçirilməsi ilə məşğuldurlar və bu şəkildə də davam edəcək. Avropa və Azərbaycan münasibətlərinə gəldikdə isə bizim üçün də mən elə hesab edirəm ki, böyük bir şey dəyişməyəcək. Çünki Avropa-Azərbaycan münasibətlərinin artıq bizim müstəqilliyimizin bərpa olunması ilə bərabər yaşıt bir tarixi var və bu tarix ərzində Avropa-Azərbaycan münasibətləri bir sıra çətinliklərdən keçmiş olsa da, bugün hal-hazırda hamar xəttlə inkişaf etməkdədir və Avropa-Azərbaycan üçün ən vacib və maraqlı tərəfdaşlardan biridir və Azərbaycan da o cümlədən Avropa İttifaqı üçün bu regionda ən vacib tərəfdaşdır. Və Avropa İttifaqı ilə Azərbaycan arasında bugünə qədər həyata keçirilən iqtisadi münasibətlər, eləcə də siyasi məsləhətləşmələr və mədəni-humanitar sahədə olan əlaqələrimiz onu deməyə əsas verir ki, bu əlaqələr daha da inkişaf edəcək və müsbət dinamika üzrə inkişaf edəcək və biz keçmiş 30 ilə yaxın Avropa-Azərbaycan qarşılıqlı münasibətlərindən əldə edilmiş təcrübənin əsasında indən sonraki qarşılıqlı fəaliyyətimizi daha məqsədə uyğun şəkildə və daha faydalı şəkildə qurmağa çalışacaq. Leyla xanım, yəqin ki, siz bu fikirləri bölüşməklə bərabər Azərbaycan-Avropa İttifaqı münasibətlərinin perspektivində dayanan ən vacib məsələlərdən biri də tərəfdaşlıq münasibətlərimizin hüquqi bazasını tənzimləyəcək əməkdaşlıq sazişinin imzalanması məsələsindən gedir. Bu istiqamətdə çox ciddi irəliləyişlər var və biz bilirik ki, yaxın zamanlarda Donald Tuskun Azərbaycana səfəri də gözlənilir. Bu səfərdən hansı gözləntiləri söyləmək olar? Ümumiyyətlə, sizin fikirləriniz bu seçkilərdən sonra Azərbaycan-Avropa İttifaqı münasibətlərinin gələcək əməkdaşlıq perspektivində nələr dəyişə və yaxud da dəyişməyə bilər?
Təşəkkür edirəm Elnar müəllim. Əslində elə sonuncu verdiyiniz sualdan başlamaq istərdim. Hörmətli Cavanşir müəllimin dediyin fikirlərin davamı olaraq qeyd eləmək istərdim ki, əslində Avropa institutlarında yeni seçkilərin baş verməsi və yeni şəxslərin bu vəzifələrə təyin olunması heç də tamamilə razıyam ki, iki tərəfli münasibətlərimizdə böyük bir dəyişikliyin gözlənilməsi demək deyildir. Çünki Azərbaycanla Avropa İttifaqı arasında olan münasibətlər qarşılıqlı maraqlara əsaslanan və qarşılıqlı faydalı tərəfdaşlıq münasibətləridir. Və bu tərəfdaşlıq münasibətləri hakimiyyətdə Avropa İttifaqında kimin olmasından asılı olmayaraq, bu istəyir solçular olsun, bu istəyir sağçılar olsun, bu istəyir Avropanın müxtəlif dövlətlərinin nümayəndələri olsun, burada söhbət Avropa İttifaqının maraqlarından gedirsə və əgər tərəfdaşlığın digər tərəfində Azərbaycan kimi elə Avropa İttifaqının özünün dəyərləndirilməsi ilə desək, etibarlı bir tərəfdaşdan gedirsə, təbii ki, bu münasibətlərin gələcəkdə, bu tərəfdaşlığın gələcəkdə daha da inkişaf etdirilməsindən ancaq danışmaq olar. Çünki bizim tərəfdaşlığımız olduqca genişdir Avropa İttifaqı ilə. Cavanşir müəllim artıq bu məsələlərə aydınlıq gətirdi. Bizim bugün Avropa İttifaqı ilə geniş ticarət sahəsində geniş əməkdaşlığımız var, iqtisadi sahədə. Bugün Azərbaycan Avropa İttifaqının enerji təhlükəsinə töhfə verən ən vacib ölkələrindən biri hesab olunur. Bugün Azərbaycan Avropa İttifaqı ilə enerji sahəsində strateji tərəfdaşlığı mövcuddur. Və təbii ki, bütün bu amillər mövcud əməkdaşlığın daha da irəli aparılması baxımından çox önəmli məsələlərdir. O ki, qaldı qarşıdan gələn səfərlər, bəli, bilirsiniz ki, artıq elan olunub ki, iyul ayının 9-unda hazırda Avropa İttifaqı Şurasının prezidenti vəzifəsində olan Donald Tusk ölkəmizə səfər etməyi planlaşdırır. Bəli, hazırda iki tərəf arasında münasibətlərimizin hüquqi bazasını təşkil edəcək saziş üzrə danışıqlar davam etdirilir. Bilirsiniz ki, 2017-ci ildən etibarən bu saziş üzrə danışıqlar davam etdirilir və son məlumatlarda artıq biz qeyd eləmişik ki, sənədin böyük əksəriyyəti 90%-dən hissəsi demək olar ki, razılaşdırılıb. Yerdə qalan məsələlər üzrə danışıqlar davam etdirilir və bəzən belə də sual olur ki, nə zaman bitəcək və yaxud da ki, imzalama nə zaman olacaq? Xüsusilə vurğulamaq istərdim ki, bilirsiniz necə, bu elə bir sənəddir ki, bu təbii ki, hər iki tərəfin birinci marağında olan bir sənəddir. Lakin sənəd hüquqi bazanı təşkil edəcək və bu kimi sənədlərdə tələsiklik nümayiş etdirmək və yaxud da ki, konkret bir çərçivə vaxt məhdudiyyəti müəyyən eləmək ki, 2 ilə, 3 ilə bu imzalanacaq, bu düzgün deyil. Yəni, tərəflərin maraqlarına cavab verən saziş hazır olduqdan sonra o təbii ki, imzalanacaq. Və bir məqamı da xüsusilə qeyd eləmək istərdim ki, Azərbaycan hər zaman etibarlı tərəfdaş kimi seçilir və biz bilirik ki, əgər o sənəd imzalanarsa, o sənəd imzalanacaqsa, onun həyata keçirilməsi Azərbaycan kimi dövlət tərəfindən 100% təmin ediləcəkdir. Səlilə xanım, indi bizimlə bağlantı var. Bizimlə Brüsseldən bağlantıda Avropa Parlamentinin deputatı Thierry Marian olmalıdır. Bonjour, monsieur Mariani. Cənab Mariani, məni eşidirsiniz? Bəli, çox yaxşı eşidirəm. Merci beaucoup pour cet entretien. Donc müsahibəyə görə çox sağ olun. Nous avons eu les élections au Parlement européen. Avropa Parlamentinə seçkilər başa çatdıqdan sonra Avropa İttifaqının vacib strukturlarının rəhbərlərinin seçilməsi başlayıb. Bizim üçün maraqlıdır ki, bundan sonra Azərbaycanla əlaqələr hansı müstəvidə inkişaf edəcək? Hər hansı dəyişiklik gözlənilirmi? Münasibətlərimizin inkişafı bundan sonra tempi necə olacaq? Hər şeydən əvvəl qeyd etmək istərdim ki, İttifaq daxilindəki postlara təyinatın üstündən heç 48 saat keçməyib, istər Avropa Komissiyasının, istərsə də Avropa Şurasının rəhbərləri yenilənib. Gələn həftə Avropa Parlamentinin komissiyaları seçiləcək ki, bu da Azərbaycan üçün çox vacib məsələdir. Azərbaycanla bağlı sənəd Xarici Əlaqələr Komissiyasına həvalə edilib. İstər Xarici Əlaqələr Komissiyası, istərsə də Avropa İttifaqının Xarici Siyasət üzrə Komissarı xanım Mogherininin sələfi bir tərəfdən Cənubi Qafqazda davamlı sülh, digər tərəfdən də Azərbaycanın ərazi bütövlüyü üçün təşəbbüs göstərəcəklər. Mən də öz növbəmdə istərdim ki,
Avropa parlamenti regionda sülhün bərqərar olması üçün təşəbbüsü ələ alsın. Həmçinin arzulayıram ki, həm Azərbaycan, həm də Ermənistan əhalisi üçün gərginliyi başa çatsın, hər kəs öz torpağına qayıtsın və beləcə regionda sülh bərqərar olsun. Siz Azərbaycanın ərazi bütövlüyündən danışdınız. Bu məsələnin sözü gedən sənəddə dəqiq əks olunması çox vacib amildir. Cənab Mariani, bu fikrimlə razısınızmı? Çünki bu bizim üçün çox əhəmiyyətli məsələdir. Ərazilərimizin 20% Ermənistan Respublikası tərəfindən işğal edilib. Mən bu sənədlə çox yaxından tanışam. Bəli, ərazi bütövlüyü dedikdə təkcə işğal olunmuş Dağlıq Qarabağ bölgəsi nəzərdə tutulmur. Bütün digər işğal altında olan ərazilər öz mənsub olduqları dövlətə qaytarılmalıdır. O cümlədən də Dağlıq Qarabağ Azərbaycana qaytarılmalıdır. Məqsəd davamlı sülhə nail olmaqdır. Donald Tusk'un bu günlərdə Bakıya başlayacaq səfərinə nə gözləyə bilərik? Təəssüf edirəm ki, bu səfər cənab Tusk'un missiyasının sonuna təsadüf edir. Artıq onun bu posta fəaliyyəti yaxın aylarda sona yetəcək. Onu başqa Avropalı siyasətçi əvəzləyəcək, amma burada davamlılıq önəmlidir. Bu baxımdan regionda sülh və sabitlik üçün göstərilən hər bir təşəbbüs müsbət addımdır. Bəs Azərbaycan Avropa İttifaqı əlaqələrinin gələcəyini necə görürsünüz? Və bu əlaqələr sizə görə necə olmalıdır? Fikrimcə, Avropa İttifaqının rəsmiləri bu regionun vəzifəli şəxsləri ilə, İstər Ermənistan, istərsə də Azərbaycan rəhbərliyi ilə təmasda olmalılar ki, dialoqu inkişaf etdirmək mümkün olsun. Mən bilirəm ki, məsələnin həllində Minsk qrupu çox da böyük irəliləyişə nail olmayıb. Siz Azərbaycanın Avropa İttifaqı üçün çox vacib tərəfdaş olması fikri ilə razısınızmı? Bəli, çünki ilk növbədə Azərbaycan çox vacib strateji məkandadır. Sizin ölkə İranla Rusiya arasında yerləşir, zəngin təbii ehtiyatlarınız var. Eyni zamanda Azərbaycanda əhalinin əksəriyyəti müsəlman olsa da, digər konfesiyaların nümayəndələrinə hörmət ənənəsi mövcuddur. Mən sizin ölkədə mövcud olan mədəniyyətlər arası və sivilizasiyalar arası dialoqu hər zaman təqdir etmişəm. Hansı ki, bu dəyərlər Avropada zəifləməyə doğru gedir. Cənab Mariani, bizə bu müsahibə fürsəti verdiyiniz üçün dərin təşəkkürümü bildirirəm. Cavanşir müəllim, cənab Mariani də vurğuladı, Avropa İttifaqı üçün Azərbaycanın ərazi bütövlüyü məsələsi çox əhəmiyyətlidir. Yəqin ki, hazırlanan bu sənəddə bu məsələyə xüsusi önəm verilib və xüsusilə də cənab prezidentin 10-12 iyul 2018-ci ildə Brüsselə səfəri zamanı imzalanmış əməkdaşlığımızın prioritetləri adlı sənəddə də bu məsələ qəti şəkildə öz əksini tapmışdı. Yəqin ki, bundan sonrakı danışıqlarda da, münasibətlərimizdə də bu məsələyə xüsusi önəm veriləcək. Şübhəsiz, ümumiyyətlə, Azərbaycan ərazi bütövlüyü məsələsi Avropa İttifaqı ilə, istər Avropa İttifaqı ilə, istər digər dövlətlərlə və ya beynəlxalq qruplarla münasibətlərdə, danışıqlarda, müzakirələrdə heç vaxt danışıq predmeti deyil. Yəni, Azərbaycan heç bir qurumla Azərbaycanın ərazi bütövlüyünü şübhə altına salacaq hər hansı bir danışıqlara getməyib heç zaman və hər hansı bir sazişin hazırlanması və yaxud onun gələcəkdə imzalanması nəzərdə tutulduqda da ilk şərtlərdən biri Azərbaycanın ərazi bütövlüyünün və onun beynəlxalq səviyyədə tanınmış sərhədlərinin əks tərəf, müqavilə tərəf, digər tərəfindən tanınmasından keçir. Ona görə Avropa İttifaqı ilə üzərində iş aparılan, 2 ildən artıq müddətdə iş aparılan sazişdə də ilk fəsirlərdən biri məhz siyasi məsələləri şərhi verilir və həmin şərhdə Azərbaycanın ərazi bütövlüyü, onun sərhədlərinin toxunulmazlığı bir mənalı şəkildə Avropa İttifaqı tərəfindən qəbul olunur. Tərəfdaşlıq prioritetlər sənədinin birinci bəndində və elə əlbəttə 2018-ci ilin iyulunda tərəfdaşlıq prioritetləri adlı sənədin də
hər iki tərəfdən ölkə rəhbərlərinin iştirakı ilə imzalanması bir daha onu göstərir ki, hazırlanan sazişdə ilkin şərt məhz Azərbaycanın ərazi bütövlüyünün Avropa İttifaqına daxil olan 28 ölkənin hər biri tərəfindən tanınmasından başlayır. Və bütün digər məsələlər, iqtisadi münasibətlər, mədəni münasibətlər, humanitar münasibətlər və s. Artıq sonrakı fəsillərdə öz əksini tapır və bütün bunlar ikinci dərəcəlidir, xüsusilə Azərbaycan dövləti üçün. Çünki məlum məsələdir ki, Azərbaycan ərazisinin 20% torpaqlarının işğal olunmasına baxmayaraq və 1 milyondan çox insanların qaçqın və məcburi köçkün vəziyyətində yaşamağına nasıl olmayaraq, Azərbaycan öz iqtisadiyyatını durmadan inkişaf etdirir, bütün dünya ölkələri ilə açıq iqtisadi siyasi münasibətlərə girir və bütün dünya miqyasında siyasi iqtisadi münasibətlərini genişləndirməyə daim çalışır və buna çox yüksək səviyyədə də nail olub. Bir gənc dövlət olaraq Azərbaycanın son 20 il ərzində əldə etdiyi nailiyyətlər doğrudan da bunun göstəricisidir. Və belə olan halda Azərbaycanın iqtisadi münasibətləri, siyasi münasibətləri genişləndikcə Azərbaycanla tərəfdaşlıq etmək istəyən, istər siyasi, istər iqtisadi biznes münasibətlərinə daxil olmaq istəyən ölkələr ilk şərt olaraq Azərbaycanın ərazi bütövlüyünü tanıyır və ondan sonra istənilən saziş müqavilə ətrafında hazırlıq işləri gedir, həmin müqavilələr hazırlanır və imzalanır. Və burada önəmli məqam ondan ibarətdir ki, Cavanşir müəllim, hər dəfə Azərbaycan tərəfi istər iki tərəfli formatda, istər üç tərəfli, çox tərəfli beynəlxalq təşkilatlarla əlaqələrimizdə bu məsələnin əsas həll edici məqam olduğunu onların nəzərinə çatdırır və prinsipial mövqeyimiz ortalığa qoyulur. Şübhəsiz, nəinki çatdırır. Ona görə də bu nailiyyətlərdə bu faktor böyük rol oynayır. Bəli, gələcəkdə də bu həmişə belə olacaq. Ta bu məsələ öz həllini tapana qədər. Azərbaycanın ilkin şərti həmişə onun ərazi bütövlüyünün tanınması olacaq. Ona görə Avropa İttifaqında baş verən bu son dəyişikliklər, seçkilər nəticəsində baş verən dəyişikliklər heç də bu məsələni dəyişmir. Yəni Azərbaycanın ərazi bütövlüyü Avropa İttifaqı tərəfindən tanınıb bir dəfə və bu məsələ qapanıb, yəni Azərbaycan üçün və Avropa İttifaqı üçün qapanıb. Ona görə belə bir narahatçılığa əsas yoxdur. Yeni tərkibdə fəaliyyət göstərəcək Avropa İttifaqı hökuməti ilə də həmin əməkdaşlıq bütün müxtəlif istiqamətlərdə davam etdiriləcək və onlar da eyni şəkildə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləməkdə davam edəcəklər. Sözsüz. Leyla xanım, Azərbaycan təbii ki, son günlərdə böyük beynəlxalq tədbirlərin keçirildiyi bir məkana çevrilib. Bu da Ermənistan tərəfindən açıq-aşkar qısqanclıqla qarşılanır. Bu baxımdan Heydər Əliyev mərkəzində UNESCO Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının keçirilməsi də eyni anlamda erməni tərəfinin böyük təlaşı ilə müşahidə olundu. Hətta onların Xarici İşlər Nazirliyinin də bəyanatı var idi. İstərdi ki, bu bəyanatı şərh eləyəsiniz. Ümumiyyətlə, orada qoyulan məsələlərin hər hansı bir əsası varmı, Leyla xanım? Bilirsiniz, ilk dəfə deyil ki, biz ölkəmizdə keçirilən belə böyük beynəlxalq tədbirlərlə bağlı işğalçı Ermənistan tərəfinin tamamilə əsassız iddiaları ilə məsələni şişirtməsi, güya ki, Ermənistan nümayəndə heyətinə bu tədbirdə iştiraklə bağlı təhlükəsizlik zəmanəti verilməyib kimi əsassız fikirləri ilə qarşılaşırıq. Bilirsiniz, qeyd elədiyiniz kimi UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası ötən bazar günü 30 iyun tarixində paytaxtımızda açılışı elan olundu və 10 iyula kimi bu sessiya davam edəcək ölkəmizdə. Bu UNESCO-nun ən önəmli, yəni 2500-ədək dünyada nümayəndələri birləşdirən böyük bir tədbiridir və çox uğurla da yeri gəlmişkən davam etdirilir. 180 ölkə iştirak edir. 180 ölkədən bəli, olduqca böyük tədbirdir bu və yüksək səviyyədə də bu tədbir təbii ki təşkil olunur və tədbir davam edir hazırda. Lakin dünən məni qeyd elədiyiniz kimi Ermənistan Xarici İşlər Nazirliyi güya ki Azərbaycan tərəfi Ermənistan nümayəndə heyətinə təhlükəsizlik zəmanəti vermədiyi üçün onlar bu tədbirə qatılmayıblar deyə belə deyim gülünc bir fikirlə çıxış elədi. Bununla bağlı açıqlamamız oldu bizim bu məsələ ilə bağlı, amma istərdim bir daha qeyd eləyim bu məsələlərlə bağlı. Bilirsiniz, bu kimi təşkilatı məsələlər, yəni bu kimi tədbirlərə ev sahibliyi etmədən öncə təşkilatlarla ev sahibi ölkə arasında müqavilə, saziş imzalanır. Bunu host nation agreement deyilən bir sazişdir. Yəni ev sahibliyi edən ölkə tədbirin təşkili ilə əlaqədar bütün məsələləri orada əks etdirən məqamlara toxunur o sazişdə.
o cümlədən tədbirdə iştirak edən nümayəndə heyətlərinin təhlükəsizliyi məsələsinə və bu sazişdə bizimlə UNESCO arasında tədbir ərəfəsində imzalanıb və orada bütün bu məsələlərə aydınlıq gətirilib. Yəni, Azərbaycan ev sahibi qismində UNESCO-nın Ümumdünya İrs Komitəsinin 43-cü sesiyasında iştirak edəcək bütün nümayəndə heyətlərinin təşkilatı məsələlərini, o cümlədən təhlükəsizlik təminatı məsələsini öz üzərinə götürüb. Burada hər hansı bir şəkildə Azərbaycan kiməsə zəmanət vermir və yaxud da ki, başqa məsələlərin qaldırılması tamamilə əsassızdır. O bəyanatla tanış oldum, Leyla xanım. Orada göstərir ki, UNESCO-ya etirazdır. İlk növbədə bildirilir ki, Azərbaycan əlavə təhlükəsizlik qarantiyaları vermir. Bəli. Belə bir dünyada ümumiyyətlə keçirilən beynəlxalq tədbirlərdə bu cür praktika varmı? Kiməsə əlavə qarantiya verilsin? Əlbəttə ki, yoxdur. Ona görə biz məsləhət gördük ki, əgər Ermənistan Xarici İşlər Nazirliyinin, UNESCO-nın, Ümumdünya İrs Komitəsinin bu kimi sessiyalarının keçirilməsi ilə bağlı texniki prosedur və qaydalardan xəbəri yoxdursa, birinci növbədə onlarla tanış olsun belə bəyanatlar vermədən öncə. Çünki UNESCO tərəfi mən əminəm ki, qarşı tərəfə, yəni Ermənistan tərəfinə açıqlayıb və izah eləyib ki, Azərbaycan tərəfi tədbirlə bağlı bütün təhlükəsizlik təminatlarını üzərinə götürüb, burada hər hansı bir problem ola bilməz. Yox, o ki qaldı Ermənistan tərəfinin tamamilə əsassız şəkildə əlavə təhlükəsizlik zəmanətləri tələb etməsi cəhdlərinə. Bu, bilirsiniz, bu ancaq Ermənistanın növbəti dəfə Azərbaycanda keçirilən beynəlxalq tədbirdə iştirakından yayınmaq üçün verdiyi siyasi qərardır. Burada başqa hər hansı bir məsələdən söz gedə bilməz. Onlar sadəcə tədbirdə iştirak etmək istəməyiblər, belə bir siyasi qərar qəbul ediblər. İndi də o siyasi qərarlarını bir növ başqa cür təqdim eləmək üçün güya ki, Azərbaycan tərəfi təhlükəsizlik təminatı verməyib, ona görə Ermənistan iştirak etməyib deyə belə ki, söhbət yaratmağa çalışırlar. Elə bir neçə həftə bundan öncə biz eyni şeyi UEFA Avropa Liqasının final oyununda da gördük ki, tamamilə əsassız şəkildə güya ki təhlükəsizlik, artıq bu təhlükəsizlik zəmanəti o qədər əsassız bir arqumentə çevrilib ki, mən hətta deyərdim ki, bu eşidənlərin üzərində üzündə bir gülüş əmələ gətirir. Çünki hər kəs tərəfindən bəllidir ki, bu yersiz və əsassız bir arqumentdir. Ondan başqa Ermənistan Xarici İşlər Nazirliyinin bu cür belə deyək ki, ümumiyyətlə xarici siyasət idarəsi adına yaraşmayan bəyanatlarını biz tez-tez müşahidə edirik. O cümlədən Birləşmiş Ştatlarda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünü şərh eləyərkən də bu cür absurd dırnaqarası iddialar ortalığa qoymuşlar da. Onlardan biri də o idi ki, güya Azərbaycan bir əlində silah tutub, digər tərəfdən də danışıqlar aparır. Bunun özü elə Ermənistana aid olan bir məsələdir. Çünki işğalçı onlar da özgə torpağına girib, zəbt edib, orada soyqırımı törədən, etnik təmizə aparan ölkə məhz Ermənistandır. Elə deyilmi? Tamamilə doğru buyurursunuz. Elə məhz Ermənistanın timsalında biz Vaşinqton görüşündən öncə nəyi müşahidə elədik? Bir tərəfdən onların müdafiə naziri təxribat törədilməsini bir növ özü etiraf elədi. Çünki özü dedi ki, Azərbaycan hərbi qulluqçuların məhv edilməsi əmrini özü şəxsən verib. O əmri icra edənləri şəxsən mükafatlandırdı. Digər tərəfdən bu ölkənin xarici işlər naziri bir neçə gün sonra getdi Vaşinqtonda münaqişənin sülh yolu ilə danışıqlarında iştirak elədi. Yəni, bütün bu o təzadlı və qeyri-müəyyən mövqe Ermənistan tərəfindən nümayiş etdirilir və bunu hər kəs də çox yaxşı bilir. Ermənistan tərəfinin Vaşinqton görüşündən sonra növbəti dəfə qeyd eləməsi ki, bilirsiniz, bu danışıqların aparılması üçün gərək cəbhədə tamamilə sakitliyə əməl olunsun. Bu da bir tərəfdən düzgün mövqe deyil və anlaşılan deyil. Onun üçün Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov özü müsahibəsində qeyd elədi ki, bilirsiniz, vaxtı ikən biz Madrid prinsiplərini, onların yenilənmiş variantlarını, istər Kazan prinsipləri, istər bu Lavrov sənədi deyilən bir sənəd var idi. Bütün bunlar üzərində danışıqlar apararkən heç də cəbhədə tam sakitlik hökm sürmürdü. Yəni cəbhədə vəziyyət onsuz da mövcuddur, bəllidir. Atəşkəs pozulur və Vaşinqton görüşü ərəfəsində törədilən təxribatların səbəbkarı da kim idi? Hamıya çox gözəl bəlli idi. Lakin bunu götürüb bir növ qeyd şərt kimi, əsassız şəkildə ön şərt kimi qoymaq ki, mənim danışıqlar aparmağıma davam eləməyim üçün mütləq bu olmalıdır, bu qəbul edilməzdir. Danışıqlar ona görə aparılır ki, işğal faktı aradan qaldırılsın. Danışıqların aparılma səbəbi elə odur ki, siz dediniz kimi Azərbaycanın əraziləri bugün Ermənistan silahlı qüvvələrinin qanunsuz işğalı altındadır. Məhz ona görə danışıqlar aparılmalıdır ki, bu fakt aradan qaldırılsın, irəliləyiş əldə olunsun. Sanışı mənim, Ermənistanın Avropa ilə münasibətlərində biz durğunluq müşahidə edirik. Belə bu yaxınlarda Ermənistan prezidenti, ondan əvvəl isə baş naziri Avropaya müəyyən səfərlər həyata keçirirlər. Burada onların səfərlərinin uğursuzluğa düşər olmasının köklərində nə dayanır sizin fikrinizcə? Elə onların səfərlərinin uğursuzluğunun da, eləcə də bizim hal-hazırda
davam etdirdiyimiz danışıqlarda da uğursuzluğun əslində səbəbi erməni ikiyüzlülüyüdür. Çünki Leyla xanım indi hal-hazırda onların bu son hadisələrə münasibətini şərh etdi və onları doğrudan da bir tərəfdən bir bəyanat verib, digər tərəfdən başqa hərəkət etdiklərini çox gözəl izah etdi. Amma baxın, bu yeni bir şey deyil, bu təəccüblü bir şey deyil, bu tarixən belə olub və bugün də belə davam edir. Əslində, Ermənistanda hakimiyyət dəyişən kimi, yeni hakimiyyətə gəlmiş hökumət sanki özünü Avropaya və digər beynəlxalq institutlara özünü sülhpərvər hökumət kimi göstərmək üçün sülh proqramı və yaxud sülh danışıqları və yaxud xalqları sülhə hazırlamaq lazımdır və s. kimi bəyanatları səsləndirdilər və bununla sanki göstərmək istəyirlər ki, güya ki, yeni hökumət əvvəlki hökumətdən daha sülhpərvərdir və bu müharibənin nəticələrini sanki bu hökumət aradan qaldırmaq istəyirmiş kimi göstərməyə çalışdılar. Bir tərəfdən Rusiya, Avropa, Ermənistan üçbucağı daxilindəki ziddiyyətlər Ermənistan hökumətinin yenə də işgüzlülüyünü göstərir. Bir tərəfdən Rusiya ilə ən yaxın, ən sadiq müttəfiq olduğunu, digər tərəfdən Avropa İttifaqı ilə yeni münasibətlərə girmək, daha da dərinləşdirmək münasibətlər haqqında aparılan danışıqlar. Onlar bütün bu hərəkətlər edirlər və belə hesab edirlər ki, sanki bu heç kim görmür, heç bir tərəfdən görmür. Amma əslində, bütün dünya görür və bütün dünya da bunu başa düşür. Sadəcə, Ermənistan hər zaman olduğu kimi, bugün də və həmişə də belə olub. O bir alət kimi həmişə istifadə olunmaq üçün lazım olan bir dövlətdir. Yəni, oyuncaq bir dövlətdir. Ona görə də onun bu iki qütb arasındakı reveransları, eləcə də Azərbaycanla aparılan danışıqlarda gəh sülhdən danışmağı, gəh cəbhə xəttində təxribat törətməsi, bu bizim üçün əslində təəccübləndirici olmamalıdır. Sadəcə, mənə gəlir ki, artıq bu ikiyüzlülük və bu ikibaşlı danışıqlar, hərəkətlər elə bir ifrat həddə gəlib çatıb ki, buradan o tərəfini təsəvvür etmək belə mümkün deyil ki, sonra daha nə bəhanələr tapılacaq. Bütün beynəlxalq qanunlar hamıya olduğu kimi ermənilərə də məlumdur. Avropalı siyasi ekspertlər vurğulayırlar ki, Avropa parlamentində ki, bu dəyişikliklərdən, seçkilərdən sonra təmsil olunan siyasi qüvvələr Ermənistan kimi qeyri-müəyyən siyasət yürüdən ölkələrə münasibətdə daha sərt olacaqlar. Belə deyək ki, bu qeyri-müəyyənliyin aradan qaldırılması istiqamətində addımlar atılmasını tələb edəcəklər, amma görünən odur ki, bunun da bir perspektivi olmayacaq. Bu daha məntiqlidir, çünki bilirsiniz, məsələ ondan getmir ki, sən bizimləsən, yoxsa qeyrisi ilə. Avropa İttifaqının əslində istədiyi, məncə, istər Ermənistan olsun, istər digər dövlətlər olsun, açıq, aydın, başa düşülən bir siyasəti yeritmək tələbidir. Hal-hazırda Azərbaycanın apardığı siyasət, bütün illər ərzində apardığı siyasət həmişə açıq olmuşdur və aydın başa düşülən olmuşdur. Yəni, biz Azərbaycan dövlətinin və Azərbaycan xalqının milli mənafiyi əsasında öz siyasətimizi qururuq. Ermənistanın apardığı siyasəti əgər biz dərindən analiz etsək, bu nə Ermənistanın milli maraqlarına xidmət edir, nə Ermənistan xalqına xidmət edir, nə də beynəlxalq birlikdə sabitliyin yaranmasına xidmət edir. Bu vəziyyəti yaratmaq əslində bütün regionu həmişə asılı vəziyyətdə saxlamaq deməkdir. Əslində bütün regionda, bütövlükdə, Avrasiyada sabitliyə bir təhlükə yaratmaq deməkdir. Bugün Ermənistan belə bir rol oynayır. Əlbəttə, ona görə də Avropa İttifaqı da bu məsələ Avropa İttifaqında narahat edir, digər böyük dövlətlər də narahat edir. Ona görə mənə gəlir ki, onların Ermənistandan öz siyasətlərinin aydın və başa düşülən şəkildə sərgilənməsini tələb etmək hüququ var və onlar bunu tələb edəcəklər. Yəni, çəmbər get-gedə Ermənistan ətrafında daralır. Daralmağa başlayır. Verilişimizin vaxtı sona yetdi. Mən sizin hər ikinizə minnətdarlığımı bildirmək istəyirəm. Tamaşaçılarımıza isə xatırlatmaq istəyirəm ki, proqramımızın qonaqları Cavanşir Feziyev, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin həmsədri və Leyla Abdullayeva, Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi idilər. Beləliklə, əziz tamaşaçılar, verilişimiz sona çatdı. Sağ olun, gəlin görüşlərə dək.